Bakı şairi Qara Dağ rayon sakinləri tərəfindən Hürriyyət.az saytına şikayət daxil olub. Şikayətçilər iddia edir ki, Qara Dağ rayon Yaşıllaşdırma İdarəsinin sahə rəisi Əhlivanalıyev rüşvət almaqla məşğuldur. Əhlivanalıyev fəhlələrdən rüşvət almaqla yanaşı onları təhqir edir. Belə ki, o fəhlələrin şəxsiyyətini alçaldaraq onları ayaq qabısına yuturdur və s. deyə sakinlər deyir. Ota qeyd olunur ki, Əhliman Aliyev rüşvət alaraq ağacları kəsdirir. Fəhlələri şəxsi həyətlərdə işlədir. Onlar varəsindən nalayiq ifadələr danışır. Qeyri-iş saatlarında işçiləri qanunsuz olan işlərdə, yenə ağaç kəsmində işlədir. Lük vatanda 9 ildən çox yaşı olan ağacların kəsmə üçün 3000 manat pul alır. Kəsilən ağacları isə odun kimi təndirxanalara satır, yenə pul qazanır. Sizdən xahiş edirik ki, bizim şikayətimizi də aidiyyətli qurumlara çatdırın. Ekologiya Nazirliyi və digər qurumlar bu qanunsuzluqlara göz yumur. Sizə göndərəcəyimiz şəkillər də bu dediklərimizi sübut edəcək deyə vətəndaşlar iddialarını da qeyd ediblər. Məsələn, bağlı Bakı şəhər icra hakimiyyəti ilə əlaqə saxlamağa çalışsaqda zənglərimiz cavabsız qaldı. Səsləndirilən iddialarla bağlı bütün maraqlı tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.